Kalk çatın. Niye çatın da daha? İtirin mühendis bizi. Kardeş, bir ağacı ekirsen, ona kurulu verirsen, bir yıl geçir, iki yıl geçir. Onun parın görende sevinirsen, ben 25 yıl evlat büyüttüm, onun parını yemez. Yine bir evladı var. Bize teselli verir. Ağdam rayonu Qasımbəyli qəsəbəsindən olan şəhidimiz Elmar Qasımovun atası Eldar Qasımov kanalımız vasitəsilə rayonun icra başçısının bicanəliyindən şikayət edib. Şəhid atası, oğlu şəhid olan vaxtı heç bir imkanı olmasa da, dövlətin və yerli cəmatın müəyyən köməkləri ilə yas mərasimini çətinliklə keçirdiklərini deyir. Şəhid atasına pis təsir edənsə, icra başçısının onun yanında olacaqlarına söz verib, ancaq sözlərini tutmaması olub. Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli dostlar. Bu günləri biz Ağdam rayonunun Qasımbəyli qəsəbəsində yaşayan şəhid Elvar Qasımovun atası Eldar Qasımovun evindəyik. Nəzərinizə çatdırım ki, qardaşımız Ağdamda gedən döyüşlərdə yaralanaraq şəhid olmuşdur, üzr istəyirəm. Dayı, nədir problemləri, nədir şikayətin? Şikayətim odur ki, cənab bizim başçımız söz vermişdi dəfn olan günü ki, nəyəsə köməklik eləyəcəm. Yəni, belə. O şəhid olan günündən indiyə nə qədər hələ onların heç biri gəlib qapını açıb deməyibdi ki, Allah şəhidimizə rəhmət eləsin. Amma söz vermişdi ki, nəyəsə köməklik eləyəcəkmi, yəni bu yas mərasiməmi, nəyəmi belə. Ancaq ki, hələ ki, daha şəhidin ailəlidir, bir uşağı da var, bəli, bir uşağı var. Bir uşağı var, hamısı da mənim. Dövlətdən dəstək olmadı mı daha sizə? Dövlətdən dəstək olubdu, Mehriban xanımın köməkliyi olubdu. Səfərbərlik də kömək elədi mi 3000 manat dəfn xərcləri? 3000 manatda o kömək dəfn pulu verdilər. Yəni deyir, siz dolanmaq çətindir? Dolanmaq çətindir, bu da hər şey çətindir, hamı üçün çətindir. İntihası mənim üçün çox çətindir. Niyə çətindir daim? İtirin mühəndis bizi. Qardaş, bir ağacı əkirsən, ona qurulu verirsən, bir il keçir, iki il keçir, onun parını görəndə sevinirsən. Mən 25 il övlad büyüttüm, onun parını yemədim. Yine bir övladı var, bize teselli verir. Neyiniz? Vətən sağ olsun. O da ilahinin qismətidir. Siz şikayətçisiniz, gəmdə sizin qapınızı açan yoxdur. Açan yoxdur. Açan yoxdur. Yoxlayan yoxdur. Yoxlayan onun yoxdur. Balasının başına sığal çəkən yoxdur. Yoxdur, yoxdur. Sənin atan bizim uğrumuzda şəhid olub, biz də səninlə birlikdə deyən yoxdur. Yoxdur, yoxdur. İki dəfə Arzu xanım gəlibdi. Batçının mavini. Batçının mavini gəlibdi. Makarondur, suşonkadır, nə bilim, belə yüngül var, xəngəldi, nə bilim, belə makarondur gətiribdi, iki dəfə karofkada gətirib veribdi. İpsu, mən ona demişəm, dedim, bəs batçı niyə bir maraqlanmır? Bəs şəhidlərimiz çoxdur deyib, vaxt yoxdur, vaxt yoxdur. Nə olar ki, valla mən bugünə qədər adi bir jurnalistim, 400-ə yaxın şəhid ailəsinin evində olmuşam, onu bir o qədər də qazi ailəsinin evində olmuşam. Nə olar ki, hələ qala batçı olam. Mən cibimdən borc eləyirəm, qonşudan, qolumdan borc eləyirəm, falan bolasından gəsib, gəlib belə çəkilişlər eləyirəm. Mən milyoncu zat deyiləm, iş adamı deyiləm, gəlin, yad eləyir, bir qapısını açın, elə bir yalanın da olsa, özü də pəhlə işləyirsən özün biləni. Mən hər gün cənab batçı ilə qabaq qarşıya gəlirəm, hər gün səhər-səhər. Mən oraların yaşlılığa baxıram, ordu... Bəs bu bacı demir ki, sən işləmə, sən şəhid atasısan, pəhləli yerəmə, ged evinə. Yox, hələ mən o barədə heç nə deməyibdi. Sağ olsun Fəzəli müəllimi. Fəzəli müəllim məni gözləyir, bizim müdürümüz. Həmişə dayaq olubdur, sağ olsun. Mən ondan dünyalar qədər razıyam. Mənim oğlum şəhid olan vaxtı mənim cimdə bir manat pulum olmayıbdı. Gəlmişəm ki, Fəzəli müəllim belə 100 manat. Çıxardım 200 manat pul verin mənə ki, git. Allah rəhmət eləsin. Nə də lazımdır, köməkliyə eləyəcəm. Müharibənin məqamında, atəşin vaxtında. Ay, sağ olun.
Hə, bax elə, Fəzəl müəllimə çox köməkli edir, çox hörməti edir. Amma cənab Bakıda mən gözləmədiyim şeyi gördüm, gözləmədiyim. Hə, hər gün mən onunla qabaq-qabaq, sabahın xeyir, axşamın xeyir deyirəm. Demir, heç başında sağ olsun. Heç görmə, düzdür. Mən onu gözlədim. Biri, üçü, yedisi Azərbaycan rayonunda. Mən onun ehsanını bilirdim. Onda müharibə idi, burada? Hə, müharibə idi. Sonra qayıtdım, gəldim bura. Cəmaat narazısı verdi, bəs şəhid oldu. Biz burada kəndin cəmaatı nəyə görə gedirsən orada ehsan verirsən, düz gəlməz, bura gəlməlisən. Bura da gələndən sonra, sağ olsun Azərbaycan icra hakimiyyəti. Üç dəfə mənə zəng eləyib, mənə üzrxahlıq eləyib ki, bəs biz gəlmişik ora, siz orada olmamışsınız. Baş sağlığı veribdim ona. Nüzeli bizim başçı, Azərbaycanın başçı qədər mənim onlara hörmətim olmadı ki, bana gəlirdi, içəri girirdi, deyir ki, ay Eldar, al başın sağ olsun, uşağın rəhmətə giribdi, nə köməklik lazımdır, nə lazımdır, eləyək. O, tamam, dedi, arxanda durmuşam, narahat olma, nə köməklik lazımdır, onu eləyəcəm. Amma o dediyi sözü də tutmadı. O da deyir ki, Mahir kim deməyibdi, neçə dəfə də maaş varış elədiyi adam göndərdi ki, icazə versin, gəlim. Mən ona icazə vermədim, mənim qapıma gəlmədim. Bakçıya icazə vermədim. Bakçıya icazə vermədim. Dedim, mən istəmirəm. 40-ına qədər kömək lazımdır, 40-ına qədər bəs necə keçdin yası? Cəmaat sağ olsun. Cəmaat keçir. Qohum əqrəbə sağ olsun, cəmaat sağ olsun. Burada nədir, mən birtər yolu verdik ki, birtər yolu verdik ki, nə olur? Deyil, çox iyi ki, bəzən adam doğrudan da çox pis olur ki, valla, mən utanıram, mən xəcalət çəkirəm. Mən hər gün, bax, belə dəvət edir, gözləyir. Düzdürmü, dayı, siz dəvət edirəm. Düzdür, mən dəvət edirəm, 2 dəfə telegram olurum. Bəli, 2 dəfə telegram adamıram. Hətta bizim, bilirsiniz, yəni, isim necədir? Yəni, problem oldu ki, gəlin şəhid ailələrini incitməyək, gəlin qaziləri incitməyək, gəlin onlara saygı ilə yanaşaq, onlara dəstək göstərək, onlara diqqət göstərək. Onlar zaten bizə heç nə istəmir. Bir balanca, necə deyim, kürəyə sığal çəkib, yanındayım demək gözləyir. Ola bilər sizin üçün şəhid ailələri, qazilər adi bir şey kimi görsənə bilər. Yəni, nə bilim, belə, düzdür, dərd sizin başınıza gəlməyib ki, biləsiniz, biz nə çəkirik. Mən də şəhid ailəsiyim, bilirəm şəhid ailələri nə çəkir. Və təşəkkür edirəm.